Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Şək yoxdur ki, dostluq ancaq salih insanlarının etmək məsləhətdir. Nə istərsən bidət əhli olsun, istərsən küfür şirk əhli olsun və yaxud da zəlalət əhli olsun. Bunlarla dostluq etmək düzgün deyil. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, Əl-mar'u alə dini xalilihi fəliyənzur əhədəkum mən yuxalil. Kişi dostunun dinində olar, sizdən biriniz baxsın ki, kiminlə dostluq eləyir. Və insanın əməli olaraq həyatında ona ən çox təsir eləyən, insanın çox oturub durduğu, özünə dost seçdiyi adamdır. Ona görə sünnədə, əhli sünnə əqidəsində odur ki, insan çalışmalıdır, salih insanların oturub dursun, təqvalı insanların oturub dursun, mərd insanların oturub dursun, dürüst insanların oturub dursun, əmin insanların oturub dursun. Tələb olunan budur. Amma qaldı o sən zikr elədiyin firqəyə, ən yalancı, ən fasiq, ən çox şəriətə müxalif olan təriqətdir bunlar. Ona görə mən şəxsən tövsiyə eləməzdim ki, elə birləri ilə oturub durasan. İndi ticarət istisna müəyyən ticari əlaqələr olarsa bu başqa məsələ, amma dostluq, oturub durmaq, özvə yaxın görmək bunların heç biri olmaz düzgün deyil. Uşaq danışmağa başladısa, ağlı kəsməyə başladısa, 7 yaşından etibarən, necə ki məktəbə qoyuruq, uşağın beyni inkişaf eləməyə başlayır. Uşağa yavaş-yavaş namazı öyrətməmiz lazımdır. İstərsən qız uşağı, istərsən oğlan uşağı. Və sadəcə məcbur etmirik qılmağa, sadəcə həvəsləndiririk, öyrədirik və ara bir aparırıq, ara bir yanımızda qıldırırıq ki, uşaqda həvəs oyansın. Əgər 10 yaşına çatdılarsa, onda o zaman əmr olunur uşaqlara və onlar namaz qılmalıdırlar. 10 yaşına çatdılarsa, çünki hədisdə gəlir, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, onlar 10 yaşına çatanda onlara əmr eləyin namazı qılsınlar, qılmasalar ədəbləndirmək üçün onları vurun, yəni yüngülvari vurun. Təbii ki, əsas məsələ bu məsələdə normal uşaqlar nəzərdə tutulur, lakin bəzi uşaqlar var, əqli cəhətdən görürsən ki, gec inkişaf eləyir, uşaq 10 yaşında olsa da baxırsan ki, 5 yaşında uşağın ağlındadır, təbii ki, belə olduğu zaman əsas rol onda ağıl oynayır, ağıl. Elə ki, uşaq xeyri şərdən seçməyə başladı, özünü idarə eləməyə bacardı. Onda o zaman uşağa namaz qılmaq əmr olunur. Allahu əlim. Qardaşım, şək yoxdur ki, qaynana kürəkəninə məhrəm sayılır və bir qadın öz övladının və yaxud da qardaşının, atasının yanında necə geyinirsə, kürəkəninin yanında da elə geyinə bilər. Çünki sən onun qızını almağınla bərabər qiyamət gününə qədər o qadın sənin üçün məhrəm sayılır. Həmişəlik bir məhrəmdir bu. Ona görə gərək yoxdur ki, qadın, yəni hətta kürəkənin yanında belə hicabda dursun. Buna gərək yoxdur. İlla o zaman hicabda dura bilər ki, əgər fitnədən qorxarsa və yaxud da cahil və yaxud da necə deyim də, gözü şor bir kürəkəni olarsa, bu şeylər yoxdursa, Allah Azza və Cəlan izni ilə əsl odur ki, qaynana kürəkənin yanında başı açıq, bayaq dediyim kimi, məhrəmlərinin yanında necə durursa, o şəkildə dura bilər. Bu Allahın dinidir. Dində də hökmü bunun belədir. Amma qaldı bu məsələnin ilgili bir məsələ də toxunum ki, qardaşlara bu elm olsun. Bəzən ola bilər ki, məsələ, bir kişi, məsələ, arvadını boşuyur və qızı anası ilə gedir. Yəni, qız anası ilə gedir. Sonra bu qadın başqa kişi ilə evlənir, qızı da yanında olur, yəni. Belə olduğu halda, tutaq ki, o qızı və yaxud da bunun başqa şəkilindəyim, qardaşlar, məsələ, bir adam zövcəsini boşadığı zaman, tutaq, qız atasının yanında qalır. Qız atasının yanında qalır və sonra o kişi ayrı bir qadın alır. Yəni, bu qızın analığı olur. Sonra bu qızı verirlər. Verəndə məcazi mənada o qadın, o kişinin ikinci aldığı arvadı, yəni birinci arvadından olan uşağının anası deyil, analığı deyək, onu saxlayır, böyüdür, sonra evləndirirlər. Evləndirəndə o kişinin ikinci aldığı qadın, yəni bu qızın analığı, o qızı alan oğlan üçün məhrəm sayılmır, əcnəbi sayılır. Ona görə belə olduğu halda o başı bağlı durmalıdır. Amma yox, qızını aldığın ana, o sənin üçün məhrəm sayılır. Kim cunublu olduğu halda yatarsa,
Ona vacibdir ki, fəcirdə qalıqsın, qusul eləsin və namazını qılsın. Əsil budur. Yoxsa ki, insan elə vaxtı qalxarsa ki, qusul etsə vaxtı keçəcək, təyəmmüm etsə vaxtında qılacaq, belə halda, hətta vaxtı keçsə belə yenə qusul eləməlidir. İbn Baz Rahimahullahın fətvalar kitabına baxa bilərsiniz. Bu məsələ soruşulanda İbn Baz Rahimahullah belə cavab verir. Allahu aləm. Ən xeyirli, fəzilətli zikirlər qardaşlar, Quran və sünnədə sabit olan zikirlərdir. Onlardan ən məşhuru səhər-axşam zikirləridir və münasibətdə olan, yatarkən oxunan və yaxud da durarkən, məscidə gedərkən, məsciddən çıxarkən, evdən çıxarkən, evə girərkən və yemək yiyərkən və s. kimi sünnədə hansı əməlin başında sünnədə sabit olubsa, onları etmək daha fəzilətlidir. Ümumi şəkildə gəlib fəzilətlər, La ilahe illallah vahdehu la şerike leh lehul mulku ve lehul hamdu ve huve ala kulli şeyin kadir. Hemçinin subhanallah ve elhamdülillah ve la ilahe illallah Allahu ekber. Hemçinin subhanallah ve bihamdihi. Hemçinin subhanallahil azim. Ve hemçinin estağfirullah ve etubu ileyh. Hemçinin estağfirullahil azim ellezî la ilahe illa huve el hayyul kayyum ve etubu ileyh. Bu kimi zikirlere fikir vermek çok önemlidir. Ve en yakışı kitap rahat, asan ve tez rahatlıkla tapılan kitaplardan tövsiye ederdim. Müsəlmanın qalasını oxuyardın. Müsəlmanın qalası kitabını. Qardaşım, öncə zənnimə görə Allah səndən razı olsun. Barakallahu fik. Qaldı mən də sizin kimi sadəcə bir balaca elm tələbəsiyəm. Çox, yəni ki, açıq şəkildə deyirəm. Yəni, şeyx ləqəbinə layiq deyiləm. Qaldı qardaşım sualına zinanın kəffarəsi o ölkədəki şəriət məhkəməsi yoxdur. Allahın hökmü tətbiq olunmur. Belə olduğu bir halda şək yoxdur ki, səndən tələb olar və yaxud da bu əməl edən insandan sadiq tövbədir. Əgər bu müsəlman sadiq tövbə edərsə, qəbul olunan tövbə edərsə və salih əməlləri çoxaldarsa, rica olunur ki, Allah Azza və Cəllə onu bağışlasın. Və bu axirət günü də Allah Azza və Cəllənin istəyi haqq altında olacaq. Allah Azza və Cəllə istəsə bağışlayacaq, Allah Azza və Cəllə istəsə o insanı bağışlamayıb cəhənnəmə atacaq, hətta bu günahından təmizlənə kimi. Lakin burada onu da qeyd eləmək istəyirəm ki, zina Allahın qəzəbinə gələn ən pis günahlardandır. Allahın qəzəbinə insanı düçar eləyən, Allahın nifrətinə aparan ən böyük günahlardandır. Və insanın qəlbini qaraldan, insanın sifətini qaraldan, insanın həyatında bədbəxtçiliyə səbəb olan ən böyük günahlardan biri bu çirkin, bu zinadır. Həmçinin zina edən insanların düçar olduğu kişi nədir, qadın nədir, fərqi yoxdur. Ən böyük müsibət odur ki, qəlbləri daşa dönür və sifətlərində zülmət hiss olunur və ən pisi də odur ki, o insanlarda həyasızlıq baş verir. Sırtıq olurlar və çox həddənən artıq həyasız olurlar. Ona görə elə məhli deyir ki, o qadın ki zina elədi, o qadın ki məsələ zina elədi, ondan həya libası çıxardırlar. O qadın sırtıq və həyasız olur. Ta Allah Azza və Cəllə o qadının tövbəsini və yaxud da o kişinin tövbəsini qəbul eləyənə kimi. Ona görə qardaşlar, bütün zinaya vəsilə olan bütün səbəblərdən uzaq durmaq lazımdır. Xəlvət, qadına baxmaq, qadınla tanış olmaq, əlaqə qurmaq və naməhrəm haqqında düşünmək, bunların hamısından Allah Azza və Cəllənin izni ilə uzaq durmaq lazımdır. İşə namazının qardaş, ən doğru vaxtı gecə yarıya kimidir. Bu necə hesablanır? Günəşin batdığından ta günəşin doğduğuna kimi. Günəş neçədə batır və neçədə doğur? İkisinin hesablayırsan, orta istiqamət gecə yarıdır. Bu əsl vaxtıdır, normal vaxtıdır. Lakin əgər zərurət olarsa, sübhə kimi onun vaxtı var. Yəni, sübhə kimi qılsan zərurət vaxtı, qəza hesab olunmur. Ona deyirlər zərurət vaxtı. Allahu aləm. Bax, bu suala oxşar, qardaş, bir suala cavabladıq. Gecənin yarısına qədər normalda işə namazının vaxtı var. Lakin zərurətə görə də gecə yarısından sonra qılmaq olar ta fəcirə kimi. Qəza sayılmır. Sadəcə nədir? Normal vaxtı var, bir də zərurət vaxtı var. Normal vaxtı gecə yarıya kimidir və ondan sonra zərurət vaxtıdır. Zərurət olmadan gecə yarıdan o tərəfə gecikdirmək namazda səhlənkarlıq etmək mənasına gəlir. Qardaş soruşur ki, oğlan və ya qız uşaqları dünyaya gələndə valideyn hansı əməlləri, yəni sünnələri etməlidir?
Sünnədə varid olan odur ki, qardaş, Peyğəmbər sallallahu aleyhi ve sellem övlad olduğu zaman 7-ci günü oğlan uşağına 2 dənə qoyun, qız uşağına 1 dənə qoyun əqiq olaraq kəsilir. Qoyun 6 ayını tamamlamış olmalıdır. Və həmçinin 7-ci günü uşağın başı qırxılır və tükünün miqdarında ya qızıl, ya gümüş kasıblara sədəqə verilir. Əgər qızıl gümüş verə bilmirsə, onda o zaman ən azından onun dəyərində pul verir kasıblara. Saçının təxmini miqdarında. Və həmçinin 7-ci günü uşağa ad qoyur. Əvvəlcədən adı fikirləşə bilər, amma elanı 7-ci gün eləməsi sünnəyə daha uyğundur. Necə ki, hədisdə gəlmişdir Səmura radiyallahu hədisindən İmam Əhməd ibn Həmbəl və Tirmizi rivayət edib hədisi. Həmçinin Tirmizi də gəlir Ali radiyallahu'dan Peyğəmbər s.ə.v Həsən dünyaya gələndə Fatimə radiyallahu anhaya deyir ki, başını qırx və tükünün miqdarında gümüş sədəqə etkinin. Həmçinin sünnələrə uyğun olan nələrdən uşağa əqiq olunur, yəni sünnət olunur uşağa 7-ci günü nəzərdə tutulan, təbii ki, oğlan uşağıdır. Əgər bu tibbi tərəfdən buna icazə varsa, yəni 7-ci günü sünnət eləmək uşağa tibbi olaraq, fiziki olaraq zərər vermirsə. Həmçinin uşağın ağzına şirin xurmanı çeynəyir valideyni, uşağın ağzına sürtür onun şirinliyini dadmaq üçün. Əgər xurma yoxdursa, hər hansı baldır, şirin şeylə bunu etməyə bəzi elməhli icazə verir. Lakin baş məsələsində, başı qırxmaq məsələsində oğlanlara da, qızlara da aiddir mi, aid deyil mi? İcmadır ki, oğlana aiddir bu. Lakin qızın başı da qırxılır mı? İxtilaf məsələsidir. Bir çox elməhli deyir ki, əslində qadın da, qız uşağı da, oğlan uşağı da eyni hökmdədir. Deməli, bunların hamısını 7-ci gün eləyir. Əgər bacarmasa, 14-cü gün eləyir. Bacarmasa, 21-ci günü və bu 3 həftə arasında bacarmasa, ondan sonra tərtib yoxdur da. Nə zaman bacarır, o zaman eləyir. Qaldı əzəm və iqamə arası. İqamə vermək yoxdur, sadəcə əzəm vermək məsələsində gəlir. Bunda da sabit bir rivayət yoxdur, lakin bir çox elm əhli deyir ki, əzəm verməkdə problem yoxdur. Çünki sələflər buna əməl eləyiblər, xüsusən də sələflərdən ən məşhuru Umar ibn Abdülaziz radiyallahu anh. Allahu aleyh. Ümumiyyətlə, kiməsə yardım elanı olunarsa, kiminsə haqqında və bu elan mütəbər və güvənli şəxslər tərəfindən olunarsa, yəni bir hiləbazlıq olmazsa, təbii ki, müsəlmanlar bacardığı qədər onu yardım etməlidir, əl tutmalıdırlar, yəni əlindən tutmalıdırlar bu adamı, yəni yardım etməlidirlər, köməyinə çatmalıdırlar bacardıqları qədər. Belə bir halda başqa birisinin ortaya müdaxilə eləyib, həmin yardımın qabağını əynəmək və yaxud da maneçilik törətməsi qəti şəkildə düzgün deyil. Ona görə ki, Peyğəmbər s.ə.v. deyir ki, Əddəllu aləl xeyr kəfəilihi, xeyrə yönəldən xeyri etmiş kimidir. Bunun əks mənası odur ki, bir insan bir xeyrdən yayındırırsa, onun məsuliyyətini həmin insan daşıyır. Və bu baxımından da dinimiz həmişə kiminsə işini düzəltməyə çağırır, kiminsə işini körləmə deyil. Ona görə Peyğəmbər s.ə.v. insanların arasında nifrət olmasın deyə buyurmuşdur ki, sizdən biriniz qardaşının alış-verişinin üzərinə alış-veriş eləməsin. Yəni, görürsən ki, qardaşın nə isə almaq istəyir, o qırağa çəkilməmiş, sən gedib ona müdaxil eləmə. Həmçinin nikah məsələsi. Görürsən ki, bir qardaşın filan qızı məsələ almaq istəyir, elçi göndərir ona və sən ortaya çıxıb, gedib müdaxil eləyib həmin qardaşın qabağına keçmə. Həmin qardaşın gedib nikahını pozma, yəni onun nikahının üstə gedib nikah eləmə. Və bu məsələlərdən o aydınlıq olur ki, qardaşlar, bir qardaşa yardım olunarsa, müsəlmanlar ona yardım etmək istəyərsə, elan etibarlı tərəfdən olarsa, belə olduğu halda başqalarını müdaxilə eləyib ona yardım etməkdən yayındırması doğru deyil. Burada belə məsələlərdə iki şeyə nəzarət etmək lazımdır əsasən. Birincisi odur ki,
elan mütəbər şəxslər, etibarlı şəxslər tərəfindən olmalıdır ki, hətta məsələ heyləbazlıq və saxtalıq olmasın deyə. İkinci də ona fikir vermək lazımdır ki, ehtiyac və miqdar qədər yardım eləmək lazımdır. Ola bilsin ki, məsələn, bir adama 100 manat yardım etmək lazımdır. 100 manatla o adam ehtiyacını ödəyir və o adama olunur, məsələn, 500 manat. Və ola bilsin, başqa adamlar var ki, 10 manata ehtiyacları var, ona heç yardım olunmur. Və buna da fikir vermək lazımdır ki, məsələ belə olmaz. Ehtiyacı miqdarındakı əlavə olan da başqa əlavə ehtiyacı olan müsəlmanlara verilsin. Və belə olduğu halda iş daha şamil, daha bərəkətli, daha münasib və daha adil olur. Allahu alə. Kişi və qadın təbii ki, məhrəmlər, yəni məhrəm olarlarsa problem yoxdur. Xəlbətdə də qala bilərlər, onlar namaz da qıla bilərlər. Sadəcə qadın, yəni kişinin böyründə durmur, arxa hissəsində durur, arxa tərəfində durur. Belə olduğu halda. Sadəcə o zaman xəlbətdə qadağan ola bilər ki, fitnə ehtimalı ola iki naməhrəm arasında, fitnə. Məsələ ola bilsin ki, dayı ilə qız. Məsələ tutaq ki, dayısı, məsələ, şər adamdır, gözü şor adamdır və yaxud əmsi və yaxud da hansısa gözü şor adamdır, pis gözlə baxır. Belə olduğu halda onunla naməhrəm kimi davranır. Amma umumi hökum odur ki, bəli, məhrəmlə xəlvətdə də qala bilər, səfərə də çıxa bilər və məhrəmlə tək namaz da qıla bilər. Bunlar əsli icazəlidir. Qurbanı nisiyə almaq olarmı, olmazmı? Qardaş, bu haqda onu deyə bilərəm ki, biri var ki, əlində, yəni pulun var, mülkün var. Sadəcə anında əlində yoxdur. Məsələn, ola bilirsin ki, biznesə yatırtmışsan, ya ola bilirsin üstündə yoxdur və s. kimi. Yəni, mülkün var. Belə halda, yəni müəkkəti olaraq kimdənsə borc alıb kəsmək istəsən problem yoxdur, alıb kəsə bilərsən. Amma sən kasıbsansa, o mənada ki, sənin pulun yoxdur qurban almağa, belə olduğu halda nisiyə alıb qurban kəsməyin düzgün deyil. Çünki Allah Azza və Cəllə insana daşımadı, yükü yükləmir. Lə yükəllifullah nəfsən illə vusaha. İnsan daşımayan bir yükü Allah Azza və Cəllə insana yükləmir. Və qurban kəsməyin özü sünnə, müəkkədədir. Yəni, edilməsinə rəğbət olunan və tərk olunması yaxşı olmayan və yaxud da tərk edilməsinə yaxşı baxılmayan sünnələrdəndir bu. Və kim bacarır? Ancaq onlara vacibdir qurban. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm həcc eləyəndə qurban kəsir, 73 dənə bədən kəsir və deyir ki, ya Rabbi, bunlar mənim üçün və ümmətimdən qurban kəsməyə qadir olmayanlar üçündür. Yəni, Peyğəmbər s.ə.v ümmətindən qadir olmayanların adına da kəsmişdir. Yəqin ki, inşallah belə bir məzmunda sual aydın olmuş olar. Qardaş, əgər o tələf olunmursa o məsələ, onun üstə çox dayanmağa gərək yoxdur. O lövhənin üstünə ayətəli kursu yazılıb, ayətəli kürsü. Əgər getmirsə, illadır onu yandırıb tələf eləməyə, nə bilim, müəyyən yəni ki, çətinlikləri düşməyə gərək yoxdur. Onu saxlaya bilərsən evə, evdə bir hissəyə qoya bilərsən, inşallah bir zinət olaraq, yəni ki, divara asmağı demirəm. Divara sadəcə o vaxt asmaq məsləhət olar ki, məsələ, ayət-əl kursunu hər gördükcə oxuyasan və yaxud da oxumağı sənə xatırlada. Belə bir məqsəd üçün ondan istifadə etmək olar. Yoxsa o, əgər belə rahatlıqla tələf olunmursa, illa da zəhmət çəkib nəsə etməyə gərək yoxdur, əlhamdülillah. Sünnədə varid olan Əs-səlamu aleykum. İstərsən tək olsun, istərsən cəm olsun, hətta qadına veriləndə belə Əs-səlamu aleykum deyilir. Baxmayaraq ki, lügəti qaydaya görə qadında əvəzlik işarəsi fərqli olur. Əs-səlamu aleykum deyilir, Əs-səlamu aleykumlə cəmə deyilir. Kişi cinsində də Əs-səlamu aleykə təkə deyilir, Əs-səlamu aleykum kütə deyilir. Bu, lügəti mənası olaraq, hərfi qayda olaraq belədir. Amma sünnədə sabit olan odur ki, istərsən tək, istərsən cəm, istərsən qadın, istərsən kişi, Əs-səlamu aleykum deyilir. Sünnədə varid olan bunlardır. Rasulullah sallallahu aleyhi və səlləm bir toplum qadının yanına keçərkən o sıxılara salam verir və Əs-səlamu aleykum deyir.
Bir çox elm əhli də bunu elə izah edir ki, müsəlman salam verəndə fərdi şəkildə onu qəsd eləmir. Eyni zamanda onun yanındakı mələkləri də qəsd edir. Necə ki, sünnədə gəlmişdir ki, insan evə girdiyi zaman ev boş olsa da, heç kəs olmasa da salam verir. Ümidi ilə ki, evdə mələklər var. Budur varid olan. Və şək yoxdur ki, əgər insan yox, əssəlamu aleykə desə birdən fərdi şəkildə bir adama, doğru salam vermiş olur. Bunda da bir problem yoxdur. Lakin bayaqki mənəyə əsasən, əssəlamu aleykum deməsi sünnəyə tətbiq etmiş olur və belə deməsi daha yaxşıdır. Allahu aleykum. Bayaq danışarkən qardaşlar kəsildi ara. Onu qeyd edirdim ki, əhl-i sünnə vəl cəmaanın belə bir sapıq firqənin liderinin fətvasına ehtiyacı yoxdur. Bu bir. İkincisi, bir qardaşa, kim olursa olsun, bir qardaşın bilməsi lazımdır ki, hər hansı bir dəyərsiz, qiymətsiz və yaxud da hər hansı bir firqənin şübhəsini ümumiyyətlə, hətta izahat istəyirəm deyib, əhl-i sünnə millətin qabağında yayılması o da düzgün deyil qardaşlar, metod və mənhəc olaraq. Üçüncü məsələ gəldikdə, onların belə bir çirkin əməl edib də arxası ilə buna dəlil yoxdur demələri və yaxud da dəlil istəmələri ən böyük dəlillərindən də bunların fitrətinin pozuq olmağı, bunların təməllərinin, nəsillərinin, köklərinin xarab olmalarının ən böyük dəlillərindən biri budur. Yəni dəlil İstəyərkən misal çəkəcəm, sadəcə qardaşlar, üzrlü hesab edin, lakin məsələ fikir verin. Bugün onların qabağını tüpürsən, fıntırığını töksən, desən ki, bunu yala ilə, çünki bunu yalamağında sənin qadağan yoxdur, kitaba, sünnədən dəlil yoxdur, sual verin ki, bunu edərlərmi? Çünki insanın fitrəti bu şeydən nifrət eləyir və şəriətin özü əslində fitrətə müxalif olan heç bir şey insanlardan tələb eləmir. Əksinə, şəriətin əmrlərinin və qadağanlarının hamısı insanların ta fitrətinə görədir. Bu çox önəmlidir, qardaşlar. Buna fikir verin. Baxın, nəyə axtarırlar? Küfrün şirkin içində üzürlər, kitab və sünnə anlamırlar, şəhvət məsələsində gəlib, oturub səndən dəlil istəyirlər. Halbuki, bu əslində buna icazəli olsaydı Rasulullah s.ə.v-lə, xəlifələrindən, əhlisünnə imamlarından kimdənsə buna işarət olardı. Mənası odur ki, bunların dinləri ilə şəhvət üzərinə qurulub. Ancaq şəhvət. Allah Azza və Cəllə müsəlmanları onların fitnəsindən qorusun. Əgər günəşin çıxmağına az qalıbsa, qardaş, belə olduğu halda ilk öncə fərzi qılırsan, sonra gözləyirsən, günəş çıxandan sonra sünnəni qılırsan. Allahu aləm. Öncə başlanğıc olaraq, qardaşım, şərt nəzirin özü məkruhdur. Şərt nəziri. Yəni, nəzir edərkən şərt qoymağın özü məkruhdur, bəyənilmir. Bu da elədir ki, deyirsən ki, mənim bu işim düzəlsin, mən də Allah üçün bir qoyun qurban kəsəcəm. Nə deyirsən, məsələ, filan sağalsın, ya filan gəlsin, filan işim düzəlsin, əvəzində qurban kəsəcəm. Bu cür nəzir etmək məkruhdur, yəni ki, bəyənilmir. Peyğəmbər s.ə.v. deyir ki, Ən-nəzru lə yəti bi xeyr, innəmə yüstəxracu bihi minəl bəxil. Belə nəzirlər xeyir gətirmir, sadəcə paxıldan, xəsisdən çıxardılan bu bir maldır. Ona görə elm əhli deyir ki, kim belə bir nəzir demiş olarsa, əgər dediyi şey yerinə yetirilmiş olarsa, düzəlmiş olarsa, bu həmin insan dediyi nəziri yerinə yetirməsi vacibdir, madəm ki, haram deyil. Çünki bəzi adamlar var, deyir ki, bu işim düzəlsin, mən gedib filan pirdə qoyun kəsəcəm. Şirkdir bu. Ona görə biz ona deyirik ki, sən bunu yerinə yetirməyin haramdır. Lakin o qoyunu pirdə ziyaratda deyil, Allah üçün kəsib onu müsəlmanlara paylaya bilərsən. İkinci nəzir növdə odur ki, qardaş, əgər bir işin düzəlməyini istəyirsənsə, şərt qoymadan, bərbaşdan onu kəsirsən, paylayırsan yetimlərə, sonra Allah Azza və Cəllə dua eləyirsən ki, həmin işin düzəlsin. Belə. Allah var. Qardaşlar, ümumiyyətlə, naməhrəm bir kişinin naməhrəm bir qadınla danışması heç bir halda icazəli deyil. Madəm ki, orada xəlvət var, madəm ki, orada fitnə ehtimalı var. Xəlvət yoxdursa, fitnə ehtimalı yoxdursa deyə bilər. Amma gedib tutsun belə
desin. Belə bu biraz düzgün çıxmır. Düzgün deyil. Çünki belə hallarda çox ehtimal ki, fitnəyə adətən qapı açılır. O qadının məhrəmi yanında olarsa, ona baxmadan və yaxud da pərdə arxasından ümumi nəsihət elə bilər. Və şərt deyir ki, gedib kiminsə qolundan tutub deyəsən ki, məsələ belə-belədir. Və onu müəyyən məhrəmləri tərəfindən, müəyyən nələrlə bunu ona çatdırmaq olar. Amma dediyin üslubda o düzgün deyil. Qardaş soruşur ki, böyük günahlarımızı necə yuyaq? Tək tövbə etmək lazımdır ki, böyük günahlar bağışlansın. Şək yoxdur ki, bu üç şeyə fikir verməlisən əsas. Birincisi, böyük günahı, böyük günahlardan, yəni etdiyin günahlardan səmimiyyətlə, ixlasla qəbul olunan tövbə etməyin. Birinci tələb olunan budur. İxlasla, səmimiyyətlə, əsla belə bir də eləməyəcəyin Allahın qarşısında söz verərək, peşman olaraq, şərtləri yerində olaraq tövbə etməkdir. Birincisi budur. İkincisi, həmin günaha aparan bütün vəsilələrdən uzaq durmaq. Üçüncüsü də həmin tövbədən sonra salih əməlləri çoxaltmaq. Salih əməlləri, nafilə ibadətləri çoxaltmaq o səviyyədə ki, hətta ümid olunsun ki, sənin günahların Allah qatında bağışlanar. Əsas bunlara fikir vermək lazımdır. Bundan çıxış yolu yeganə təqvadır. Necə ki, Peyğəmbər sallallahu aleyhi və sələm səhih hədisdə buyurur, Allah elə bir xəstəlik endirməyib ki, onun şəfasını endirməsin ölümdən başqa. Ona görə də, qardaşlar, bizlərdən kim sıxıntıdadırsa, dardadırsa, mütləq imanı artırmaq, təqvanı, Allah qorxusunu artırmamız lazımdır. Və həmçinin rızqıda sıxıntısı olan, kasıb olan, borcu olan, imkansız olan qardaşların da müalicə üçün, bu sıxıntıdan çıxmaları üçün yenə təqva məsələlərinə fikir verməlidirlər. Allah Azza və Cəllə buyurur, bayaq ki, öncə zikr etdiyim ayənin arxasıyla və yarzuqhu min haythu la yahtasib və onu Allah Taala heç hiss etmədiyi yerdən rızqlandırar. Ona görə bunları bildikdən sonra bizlərə lazımdır ki, onu dərk eləmək ki, təqva deyildikdə nəzərdə tutulan nədir? Yəni, bir insanın mən Allahdan qorxuram və yaxud da mən Allaha inanıram, cənnətə inanıram, cəhənnəmə inanıram, dinin vaciblərinə inanıram. Bunları iddia etməsindən mi ibarətdir? Yoxsa başqa həqiqət var ortada? Şək yoxdur ki, bunların hamısı əlamətlərdən və yaxud da səbəblərdəndir. Və yaxud da əlamətlərdəndir. Lakin Allahdan qorxmaq necə olmalıdır? Allah Əzzə və Cəllə onu bizlərə başa salıb Qur'an-ı Kerimdə. Allah Əzzə və Cəllə buyurur Al-İmran surəsində Yə əyyuhəlləzinə əmənuttəqullaha haqqə tuqatihi və lə təmutunna illə və əntum muslimun. Ey iman gətirənlər, Allah Əzzə və Cəllədən ona yaraşar şəkildə qorxun və müsəlman olaraq can verin. Bu kəlmə Allah Azza və Cəllə belə ifadə edir ki, mənə yaraşar şəkildə, yəni Allaha yaraşar şəkildə qorxun. Ona görə Allah nə şəkildə, hansı formada və nə cür ondan qorxmağımızı tələb edirsə,